Müəlliflə tanışlıq. Rəşid bəy Əfəndiyev. Rəşid bəy Əfəndiyev hər bir azərbaycanlının hələ ibtidai məktəb illərindən tanıdığı söz ustadlarındandır. O yazıçılığa hələ Qori seminariyasında oxuyarkən başlamışdı. Təhsil aldığı illərdə onun yazdığı pyeslər məktəb səhnəsində tamaşaya qoyulmuşdu. İlk uğurlardan ruhlanan müəllif sonralar da ardıcıl olaraq bədii yaradıcılıqla məşğul olmuşdu. Heç vaxt yazıçılıqdan uzaqlaşmamış, müxtəlif mövzularda tərbiyəvi əsərlər yaratmışdı. Rəşid bəy Azərbaycanın ən görkəmli müəllimlərindən idi. O demək olar ki, bütün ömrünü məktəb və tərbiyə işinə, uşaqların sevə-sevə oxuduğu dərsliklərin yaradılmasına sərf etmişdi. Rəşid bəy yazdığı dərslikləri böyük zəhmət bahasına İstanbulda çap etdirirdi. O, tərcüməçi kimi də fəaliyyət göstərmişdi.